Azerbaycan'da tanınmış idman müəllimi meningitdən dünyasını dəyişib. Hadisə Cəlilabad rayonunda qeydə alınıb. Belə ki, meningit xəstəliyindən əziyyət çəkən Bayram Mövsümovun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Bayram Abbasoğlu Mövsümov Azərbaycan əməkdar məşqçisi və SSRİ idman ustası olub. O, rayonda Yunan-Roma güləş növü üzrə müəllim kimi fəaliyyət göstərir. Allah rəhmət eləsin.